Hörmətli izləyicilər, kanalımıza Laçın rayonundan Gülməmmədova Əfruz Binnət qızı müraciət etmişdi. Həmin müraciəti diqqətinizə çatdırırıq. Mən Gülməmmədova Əfruz Binnət qızı 5 bacının adı ilə fəryad edirəm. Qardaşımız Zamanov intiqamın özünü oğlu və ailəsi tərəfindən məcbur ediblər ki, özünü öldür. Öldürməsən biz səni öldürəcəyik. Rəhmətlik qardaşım da çıxılmaz bir vəziyyətdə qalaraq gedib öz əziyyəti ilə dikdiyi evi, hansı ki o evi qardaşımın xəbəri olmadan satıblar. Qardaşım da görüb ki, satılsa da hələ ki o evdə yaşayış yoxdur. O da dözə bilməyib və ailənin birləşib rəhmətli qardaşımı çölə atmasına həmin evin həyətində özünü intihar edərək öldürüb. Qardaşımın 7-8 gün cansız cəsədi asılı vəziyyətdə qarağa quzğuna yem olub. Sonra orada yaşayan qonşular tərəfindən meydi aşkar olunub, meyid çox pis bir tanınmaz hala düşüb. Bunun da canlı şahidi Suraxanı rayon prokuroru Rəşid Mahmudov və Tamirlandı. Bu iki dövlət məmurları ədalətli iş aparmaq əvəzinə cənab prezidentin verdiyi tapşırığa ki, dövlət məmurları rüşvət alması birbaşa cinayət işidir. Rəşid Mahmudov və müstəntiq Tamirlan ölkə başçısının tapşırığına məhəl qoymayaraq rüşvət alıb işi ört-basdır ediblər. Rüşvətin verilməsi ilə bağlı da o Elgünün səs yazısı da var. Rəşid Mahmudov və Tamirlana maşının evin satıb verməsini bildirir. Azərbaycan Respublikası Baş Prokurorluğuna sual olunur ki, Rəşid Mahmudov bu işdən niyə əl çəkmir? Yazıb sizə xahiş edirik və fəryad edirik ki, sizə anı veririk Allaha, Peyğəmbərə xatir bu iş Suraxanı prokurorluğundan alınıb digər rayona verilsin deyə Baş Prokurorluğa müraciət edir. Meta burada məsələ ondan gedir ki, mərhumun oğlunun adı hallanır öz atasının ölümündə, Elgün adlı şəxsin adı hallanır. Ona görə də mərhumun bacısı, bacıları adından müraciət edir və qeyd edir ki, Suraxanı rayon prokuroru müstəntiqi rüşvət alıbdır. Rüşvət alması ilə bağlı da Elgünlə aralarında olan səs yazısını da bizə göndəriblər. Onlar iddia edir ki, bu səs Elgünə məxsusdur və onu ilə telefon xəttində danışanlar da məhz deməli, istintaqı aparan istintaqçılardır, ya prokur və s. şəxslərdir. Əlbəttə, biz qarşı tərəfi də dinləməyə hazırıq. İndi isə biz sizə Elgünün səs yazısını təqdim edəcəyik. İzləməyə davam edin. Danış, bu pul söhbətində denə, yəni köməkli eləyər evim var bir dənə, bir dənə də maşınım var. Əgər onu pulla həll eləyə bilədiyisə, həll eləyə bilədiyisə eləyə, eləyə bilməyədiyisə dayında o da gedib mən, nə bilim, gedərin bir prokurorluğa tam edilən kimlə danışar bilmirəm dayın, o bilirəcə onu. Yürüyəm. Anlasaqsa anlar, çünki mən də bilim, ev sən ətər, sən mənə də başa düşür. Mən də dəqiq bilim ki, bu həqiqətən alınacaq. Yox, sən mənə deyəsən alınacaq, gələm ora, orada yuxarılardan başqa söz deyərlər. Bir də qolum zadını bağlayıb, basarlar içəri gedəm. Belə bər başdan qoy gedim də, bu başa üçdür sən mən. Belə-belə şey deyil. Boş-boşuna mən məbləği bilməliyəm, hərəkət eləməliyəm. Başa düşsən sən. Deyirəm ki, getmişəm ora, aləm qarışdı bir-birinə. Tam biz elə söhbət eləyə bilməmişik, mənə sən başa düşəyəm. Allahın köməkliyinə, bilmirəm də indi nə tərsə. Çünki burada düzgün bizi yola verdilər, belə hərəkətlər oldu, bildin. Ona görə biraz yubanır. Başa düşürsənsən, bu şeylər ona görə. İndi ziyyətdir də oradan, yayın bilmirəm, oradan yazır eləyir, gəlir görüşübdür, nə varibdir, iş daha da qabarlar, şey olur da, başa düşünür. İndi həll olunabiləcəksə danış. Yəni, problem yoxdur.